Bir daha hər vaxtınız xeyir. TV xəbərin saat 15 buraxılışını təqdim edirik. Studiyada Ramiz İdrisoğlu da əvvəlcə anonslarımızla tanış olacaq. Ermənilər Şuşada təxribat törətdi. Azərbaycan ordusuna məxsus postu qumbara atan şəxs saxlanıldı. Şuşada Rusiyalı deputat, ekspert və media təmsilçilərinin iştirakı ilə Azərbaycan-Rusiya konferansı keçirilir. Təfərrüatlar İTV xəbərdə. Bakıda 25-ci Beynəlxalq Biznes Forumu keçiriləcək. Panel görüşlərdə Azərbaycana və Qarabağa investisiya qoyuluşu imkanları, dövlət özəl sektor tərəfdaşlığına dair müzakirələr aparılacaq. İstanbulda 1-ci Korkut Ata Türk Dünyası Beynəlxalq Film Festivalı baş tutdu. İlk mükafat Azərbaycana təqdim olundu. İnsan təfərrüatına tanış olaq. Prezident İlham Əliyevin Türkiyə Respublikasının səfəri noyabrın 13-də başa çatıb, hər iki ölkənin dövlət bayraqlarının dalğalandığı İstanbulun Atatürk Havalimanında Azərbaycan Prezidentinin şərəfinə fəxri qaravul dəstəsi düzülüb. Bugün səhər saatlarında Xankəndi şəhərindən Xankəndi Laçın şose yolu ilə 48 MN048 Ərdövlət qeydiyyat nişanlı Mercedes-Benz markalı avtomobillə Laçın şəhəri istiqamətində hərəkətdə olan Ermənistan vətəndaşı 1975-ci il təvəllüdlü Nurayar Mirzayan və qeyriləri cinayətkar birliyi halında rəqədə 5 markalı əl qumbarası və digər odlu silah partlayıcı maddələr əldə edib gəzdirməklə Azərbaycan ərazisində terror aktı törətməyə cəhd ediblər. Prokurorluq və Daxili İşlər Nazirliyinin yaydığı birgə məlumatda bildirilir ki, o qəsdən adam öldürmək məqsədi ilə idarə etdiyi avtomobildən düşüb Şuşa şəhərinin Daşaltı kəndinin yaxınlığında xidmət aparan Azərbaycan Silahlı Qüvvələrinin İnsani Hərbi hissəsi və Rusiya Sülh Məramları kontingentinin hərbi qulluqçularının həyatını təhlükəyə atmaqla əl qumbarasını onların istiqamətində atıb. Nəticədə müddətdən artıq həqiqi hərbi xidmət hərbi qulluqçusu Çavuş Hafiz Nəsibova və digərlərinin ümumilikdə 3 hərbiçiyə müxtəlif dərəcəli bədən xəsarətləri yetirməklə milli düşmənçilik niyyəti ilə qəsdən öldürülmələrinə cəhd edilib. Hadisə ilə əlaqədar cinayət işi başlanılıb, hazırda iş üzrə intensiv istintaq əməliyyat tədbirləri aparılır. Şuşada Rusiyalı deputat, ekspert və media təmsilçilərinin iştirakı ilə Azərbaycan-Rusiya konferansı keçirilir. Konferansla bağlı ilə daha ətraflı məlumatı bizə Şuşaya ezam olunan əməkdaşımız Fidan Şakir qızı verəcək. Salam Fidan, hər vaxtınız xeyirli olsun. Buyurun, söz sizdədir. Salam Ramiz, təşəkkür edirik. Hər vaxtınız xeyir olsun. Bəli, Şuşada məhz bu qapının arxasında Rusiya-Azərbaycan Cənubi Qafqazda sülhün möhkəmlənməsi problemləri adı altında birgə konferans keçirilir. Konferansda Rusiyadan gələn deputatlar, media nümayəndələri və ekspertlər iştirak edirlər. Onlar Cənubi Qafqazda son vəziyyət və yeni reallıqlar kontekstində çıxışlar edirlər. Bu arada konferansın keçirildiyi Şuşa şəhəri yaxınlığında səhər saatlarında sizin də qeyd etdiyiniz kimi erməni tərəfi təxribat törədib. Bununla bağlı artıq 3 yaralımız var. Biz bununla bağlı Rusiya Federasiyası Dövlət Dumasının deputatı Aleksey Juravlyovun fikirlərini almaq istəyəcəyik. Здравствуйте, Алексей. Добрый день. Как вы знаете, сегодня утром вблизи Шуши была провокация с армянской стороны, у нас уже трое раненых. Ваше мнение, каково ваше мнение по этому поводу? Ну а что должно быть? Также, если в Ереване непосредственно дают такие указания, я не говорю прямо на теракты на какие-то, ну дают возможность проводить в центре Еревана русофобские митинги, просто нацистские русофобские митинги. Но это же направлено не только против России. Значит, направлено, естественно, против Азербайджана. Ну и вот этот человек это так понял, что теперь можно все. Ну и получили то, что мы видим. Чистый теракт. Поэтому до тех пор, пока в Армении будет вот такая в Ереване позиция, конечно, все вот эти вот нацистские проявления не будут проявляться. Это надо жестко пресекать. Правильно, что наши миротворцы его пресекли. Это должно караться уголовным кодексом, причем достаточно высокий. Пусть радуется, что его еще там так лояльно пресекли. Могло бы закончиться все гораздо хуже со смертями. Но слушайте, это недопустимо, невозможно. Это нарушает все международные договоренности. Я уж не говорю просто о мирном соглашении. Поэтому это надо пресекать. Бэля, ищите не с кеми. Алексей Журавлев бильдерир ки бутунлар рәсми Ираванның позициясы ла бағлыды. Nə qədər ki, İrəvanda anti-Rusiya mitingləri keçiriləcək, nasist mövqeyi
gösterilecek, nümayiş olunacak. Qarabağda yaşayan ermənilər de onlardan güc alarak, dəstək hiss edərək, Qarabağda belə təxribatlar törətməyə davam edəcəklər. Belə nasist mövqe göstərməyə davam edəcəklər. Lakin bunun qarşısı alınmalıdır, alınır da. Şükürlər olsun ki, itkimiz yoxdur. Bizdən bu qədər hələlik. Ramiz, buyurun, söz sizdədir. Ətraflı məlumata görə təşəkkür edirəm, Fidan. Və biz devam edirik. 15 noyabr Bakıda 25-ci Beynəlxalq Biznes Forumu keçiriləcək. Forumda 30-a yaxın ölkədən dövlət rəsmiləri, iş adamları, beynəlxalq təşkilatlar, diplomatik korpuslar, ticaret palataları və biznes assosiasiyalarının nümayəndələri iştirak edəcəklər. Açılış mərasimində Azərbaycana investisiya qoyuluşu imkanlarına, xüsusilə də ölkəmizin kənd təsərrüfatı, sənaye, turizm sahələri və Qarabağın investisiya potensialı, dövlət özəl sektor tərəfdaşlığına dair panellər, iş adamları arasında iki tərəfli görüşlər təşkil olunacaq. Noyabrın 17-sinə də davam edəcək forumda ümumilikdə 500-ə yaxın xarici investor və iş adamının iştirakı nəzərdə tutulur. Forum çərçivəsində Azərbaycan Respublikasının Prezidenti Ali Başkomandan Cənab İlham Əliyevin qətiyyəti və Azərbaycan ordusunun sücayəti nəticəsində işğaldan azad edilmiş torpaqlarımızın iqtisadi və investisiya potensialı tanıdılacaqdır. Qarabağ regionunda həyata keçiriləcək investisiya layihələrinə xarici investorların cəlb edilməsi təşviq olunacaqdır. Türkiye ile Azerbaycan arasında oluşturulacak bir hidrojen enstitüsü kurulması önerimiz var. Hidrojen araştırmaları enstitüsü. Ne için bunu söylüyoruz? Çünkü hidrojenin iki temel kaynağı var. Bunlardan bir tanesi sudur. Denizden, sudan alıyorsunuz, hidrojeni ayırıyorsunuz. İkincisi de petrolün içindeki hidrojeni alıyorsunuz. Dünya milyarlarca dolar bu konuda araştırma bütçeleri ayırıyor. Tovuzda ötən ildən başlayaraq yeni avtomobil və piyada keçidi inşa edilir. Buna qədər əvvəllər də uzun müddət istifadə edilən tunel olsa da, dar olduğundan nəqliyyat vasitələrinin hərəkətində çətinliklər yaradırdı. Bütün bunları nəzərə alaraq köhnə tunelin yerində yenisi inşa edilir. Ərazidə tikinti işləri getdiyindənsə sürücülər və rayon sakinləri hazırda alternativ yollardan istifadə edərək rayon mərkəzinə getməli olduqlarından mövcud məsafə xeyli uzanır. Əməkdaşlarımız tunelin İnşa işleriyle maraqlanıblar. Ətraflı sıradakı materialda. Köhnə tunel yararsız ve ensiz olduğundan nəqliyyat vasitələrinin hərəkətinə çətinlik yaradır. Piyadalar isə ondan ümumiyyətlə istifadə edə bilmirdilər. Vətəndaşlar məcbur qalıb ya tunelin üstündən, ya da dəmir yol xəttinin üzəriyle keçməli olurdular. Bu da dəfələrlə qəza və xoşagəlməz hadisələrə səbəb olurdu. Artıq bu kimi problemlər geridə qalıb. İndi köhnə tunelin yerində yenisi inşa edilir. Yeni tunelin kapalı hissəsinin uzunluğu 30 metr olmaqla, açıq hissə ilə birlikdə ümumi uzunluğu 420 metr təşkil edəcək. Avtomobil tuneli iki hərəkət zolağından ibarət olacaq. İnşaat işlərinə ötənilin yazından başlanılıb və hazırda da işlər davam etməkdədir. Bu tunel Bakı Böyükkəsik Dəmir Yolu xəttinin Tovuz şəhərinin Rövşən Məmmədov küçəsindən keçən hissəsində inşa olunur. Bir balaca giriş dənilir, yoxsa hər şey əladır, yaxın məsafə alınacaq. Çox gözəl bir şey olacaq. Azərbaycan Avtomobil Yolları Dövlət Agentliyindən isə bildirirlər ki, tikinti tərtib olunan qrafika uyğun və texnoloji ardıcılığa rəayət olunmaqla aparılır. Yeni tunel istifadəyə verildikdən sonra isə qabaritindən asılı olmayaraq buradan bütün avtonəqliyyat vasitələri istifadə edə biləcək. Yeni inşa ediləcək piyada səkilləri vasitəsilə isə vətəndaşlarımız rahat və təhlükəsiz şəkildə dəmir yol xəttini kəsib keçmədən öz yollarına davam edə biləcəklər. Bir sözlə, yeni tunel kifayət qədər geniş və rahat olacaq. Qapalı hissəsinin ümumi eni 11 metr nəzərdə tutulub. Avtomobil tunelinin və piyada keçidinin gələn il istifadəyə veriləcəyi gözlənilir. Ruslan Əhmədov, Vaqif İbrahim Xəlil, İTV Xəbər, Tovuz. Qışda qazsız keçinmək çox çətindir. Bu problem daha çox yeni salınmış yaşayış məntəqələrində müşahidə olunur. Lakin ölkə ərazisinin hər bir məntəqəsini qazla təmin etmək istiqamətdə görülən işlərin nəticəsidir ki, bugün Suraxanı rayonu Dədə Qorqud qəsəbəsində yaşayan sakinlər də tezliklə qazla təmin olunacaqlar. Ümumiyyətlə isə bu ilin sonuna kimi ölkə üzrə 50, növbəti ildə isə 110 kənd və yeni yaşayış masivi mavi yanacaqla təmin olunacaq. Qaz olmamağı biz nə deməkdir? Vabşi, həyat diyanır da. Güç düşür ışığın üstünə. Hələ ki, qazımızı da verindir, çəkirlər. Allahın izniyle noyabrın axırına canışı qazımız olmalıdır. Şahin Heydərov, Suraxanı rayonu Dədə Qorqud yeni yaşayış masivində yaşayır. Bir ilə yaxındır ki, yeni evə köçsə də, mənzilində bugünə kimi mavi yanacaq olmayıb.
artıq onun kimi onlarla qəsəbə sakininin qışı qazsız, soyuq divarlar arasında keçirdiyi günlər arxada qalacaq. Çünki ərazidə qaz xətlərinin çəkilişinə başlanılıb. Belə ki, qəsəbədəki 60-a yaxın fərdi ev bu ayın sonuna kimi mavi yanacaqla təmin olunacaq. İşin 80% yekunlaşıb. Yaxın günlərdə bu 20% yekunlaşandan sonra qaz xətləri kipliyə yoxlanılıb, qazı xəttə nəqil olunacaq. Hal-hazırda demək küçə xətləri, daxili küçə xətləri çəkilir 57 mm-lik. Bu yekunlaşandan sonra bizim qaz tənzimləyici şkaf mənbəyə quraşdırılacaq və əhaliyə qazı verəcək. Bu ilin sonuna kimi ölkə üzrə 50, növbəti ildə isə 110 kənd və yeni yaşayış massivi mavi yanacaqla təmin olunacaq. İTV xəbəri izləyirsiniz. İstanbulda 1-ci Korkut Ata Türk Dünyası Beynəlxalq Film Festivalı keçirilib. Məqsəd, türk dilli ölkələrin istehsalı olan filmlərin geniş auditoriyaya tanıdılması, gələcəkdə Türk Dünyası Kino Birliyinin yaradılmasıdır. 1-ci festivalın ilk mükafatı isə Azərbaycana təqdim olunub. Korkut Ata Festivalının mükafatlandırılma mərasimi möhtəşəm görüntülərlə tarixə düşdü. Türk dilli dövlətlərin milli rəqsləri bir başqa rəng qatırdı tədbirə. Türk mədəniyyəti və incəsənətinin inkişafına verdiyi tövbələrə görə ilk mükafat sahibi Bakı Media Mərkəzinin prezidenti Arzu Əliyev oldu. Şərəf mükafatını Türkiyənin Mədəniyyət və Turizm Naziri Mehmet Nuri Ersoy təqdim etdi. Arzu Əliyeva Bakı Media Mərkəzini bu yüksək mükafata layiq gördüklərinə görə festival rəhbərliyinə təşəkkürünü bildirdi. Bu yüksək ödülü almaq mənim üçün böyük şərəfdir. Buna görə sizə dərin təşəkkürümü bildirirəm. Festivaldə təqdim olunan Biz filmi Qarabağ zəfərinə həsr olunub. Qorqud Ata ödülünü bizə verməklə Türk dünyası Azərbaycana bir daha öz dəstəyini göstərib. Yaşasın Türkiyə-Azərbaycan birliyi, Qarabağ Azərbaycandır. Təşəkkürlər. Korkut Ata Festivalının gələcəkdə Türk dünyasının əsas kino tədbirinə çevrilməsi, bu proses çərçivəsində Türk Dünyası Kino Birliyinin yaradılması nəzərdə tutulur. Festival çərçivəsində Azərbaycan, Türkiyə, Qazaxıstan, Özbəkistan və Qırğızıstanın mədəniyyət nazirlərinin iştirakı ilə birgə bəyanat imzalandı. Azərbaycanın mədəniyyət naziri Anar Kərimov 2023-cü ildə təşkil olunacaq festivalın Azərbaycanın mədəniyyət paytaxtı Şuşada keçiriləcəyini bildirdi. 2023-cü ildə sizi sevindirmək istərdim ki, bu Şuşada olacaq, doğma Şuşamızda və Şuşa eyni zamanda Türk dünyasının 2023-cü il paytaxtı elan ediləcək. Bundan bağlı qərar gələn qəbul olunacaq, amma biz bunu gözləmədən artıq 2023-cü ildə Korkut Ata Film Festivalının ev sahibli etməyə artıq təklifimizi verdik və bu təsbit olundu. Bugün de bakanlarımız, 5 ülkenin bakanı, kültür bakanı burada bir deklarasyon imzalıyorlar ve bu çerçevede bu festivalleri yapmaya, zirveleri yapmaya ve bu akşam burada yaptığımız gibi galalar yapmaya ve sektörün bileşenlerini, partnerlerini, oyuncularını, yönetmenlerini, yapımcılarını bir araya getirmeye gayret ediyoruz. Festival çerçevesinde Bakı Medya Merkezi'nin Miras, Sonuncu ve Biz filmleri geniş auditoriyaya təqdim edilib. Bizim Qarabağ müharibəsinə, Qarabağ zəfərinə həsr olunmuş filmimiz deməli, festivalın final günündə tamaşaçılara təqdim olundu. O bizim üçün xüsusi bir önəmdir və xüsusi bir qürurdur. Tədbirə ölkəmizlə yanaşı Türkiyə, Qazaxıstan, Özbəkistan və Qırğızıstandan 100-dən artıq kinematografçı, ümumilikdə isə 1000-dən çox qonaq katılıb. Çox önəmli bir adım bəncə, çünki ortak kültürü, ortak tarihi paylaşan farklı ama hani farklı ülkeler ama işte neredeyse tek bayrağız gerçekten. O yüzden de böyle bir organizasyonun yapılıyor olması, ilkinin düzenleniyor olması çok değerli bence, çok kıymetli. Festivalda sənətli ve bədi film kategoriyalarında mükafatlar təqdim edilib. En yaxşı bədi film mükafatı Azərbaycanlı Hilal Baydarovun Səpələnmiş Ölümlər arasında filmində verilib. Ramin Hüseynov, Səmə Hüseynova, Şəlalə Şəfiyeva, İctimai Televiziya İstanbul.
Və salam, bu saata çatıracaqlarımız da bu qədər. Studiyada Rəmin İdrisoğlu idi. Saat 18 buraxılışında görüşərik.